Amerika Birləşmiş Ştatlarının vitse prezidenti Kamala Harris respublikaçı Donald Trump'la debata hazır olduğunu bildirib. TASS agentliyi xəbər verir ki, Harris məsələ ilə bağlı bunları deyib. Məndən debatla bağlı soruşurlar. Demək istəyirəm ki, mən Donald Trump'la debata hazıram. Debatın əvvəl də razılaşdırıldığı kimi sentyabrın 10-unda keçirilməsinə razılıq verdim. O da bununla razılaşdı deyə Harris müsahibəsində bildirib. Harrisin sözlərinə görə Trump debat üçün yerin dəyişdirilməsini tələb edib və bununla da qismən geri addım atıb. Qeyd edək ki, Trump növbəti debatı ABC-də deyil, Fox News-da keçirmək istədiyini açıqlamış və bunu ABC-nin qərəzliyi ilə əlaqələndirmişdi. ABC-nin debatı sentyabrın 10-una planlaşdırılıb.